Hazırda Ermənistanda əsir saxlanılan və ağır işgəncələrə, qeyri-insani rəftarlara məruz qalan Azərbaycanlı hərbiçilər bu ölkənin milli təhlükəsizlik xidmətinə təhvil verilib. Ermənistan mediasının xəbərinə görə bu barədə Ermənistan polis idarəsindən bildirilib. Qurun məsələ ilə bağlı əlavə açıqlama yaymır. Qeyd edək ki, Azərbaycan ordusunun əskərləri Bəbirov Akşin Qabiloğlu və Axundov Hüseyn Əhlimanoğlu bir neçə gün öncə Naxtəvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşüblər. Ermənistan Müdafiə Nazirliyi aprelin 13-də Azərbaycan əskərlərinin Ermənistanda saxlandığını etiraf edib. Sosial şəbəkələrdə və Ermənistan mediasında Ermənilərin əsir götürdükləri Azərbaycan hərbiçisini döymələri, ona ağır işgəncə vermələri ələrlə bağlı görüntülər yayılıb. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası Azərbaycan ordusunun itkin düşən 2 əskəri ilə bağlı beynəlxalq təşkilatlara müraciət edib.